Zaqatalada Türkiyə vətəndaşına məxsus yük maşınında yanğın olub. Hadisə ötən gün Yevlax Zaqatala Gürcüstan sərhəd magistral yolunun Zaqatala rayonu Qımır kəndi ərazisindən keçən hissəsinə baş verib. Türkiyə vətəndaşı 1994-cü il təvəllüdlü Yenigül Erdinç Şabanoğlunun idarə etdiyi Mercedes markalı iri tutumlu qoşqulu yük maşını hərəkətdə olarkən qoşqu hissəsindəki şinləri qəfildən yanmağa başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Zaqatala rayonu Dövlət Yanğına Mühafizə hissəsinin 2 yanğın söndürən maşını və canlı qüvvəsi cəlb edilib. Yanğın nəticəsində qoşqunun 6 şini və qoşqunun sintetik örtüyünün bir hissəsi yanıb. Maşının qalan hissəsi yanğında mühafizə edilib. Hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.